Salam, hər vaxtınız xeyir. Azərbaycan media məkanının ilk internet televiziyası olan Kanal 13-ün efirində hər birinizi xoş görürüm. Yalan və vədəyə xilaf çıxmaq cəmiyyətdə çox ciddi fəsadlara yol açan hərəkətlər hesab olunur. Mən bu verilişin başlanğıcın bununla başladım ki, artıq ikinci dəfədir ki, sizin tribuna verilişinin tərəfindən dəvət olunan və hər dəfə də arxayınçılıqla söz verərək bizi arxayın edən Azərbaycan Respublikasının Milli Məclisinin üzvü deputat Aydın Hüseynovun haqqında demək istəyirəm. Aydın Hüseynov artıq ikinci dəfədir ki, bizim verilişə dəvət alır və hər dəfədə dəqiq və 100% gələcəyim bizə əmin etsə də, verilişin vaxtı keçəndən sonra belə, yəni verilişin vaxtı çatanda gəlməyəcəyini və müxtəlif bəhanələrlə yayındığını və vədəsinə əməl etmədiyini bildirir. Bu dəfə də yenə də biz Aydın Hüseynov verilişin vaxtında 10 dəqiqə qalmış əlaqə saxlayanda o isə başqa yerdə olduğunu və gələ bilməyəcəyini və yaxud da verilişin vaxtının dəyişdirilməsini dedir. Bugün isə biz studiyamızda sizin tribuna verilişinin növbəti buraxılışında Azərbaycanda biznes mühitini müzakirə edəcəyik. Buna görə biz Real Hərəkatının icraçı katibi Natiq Cəfərini dəvət etmişik. Xoş gəlmişsiniz Natiq Cəfərli. Təşəkkür edirik ki və sizi salamlayırıq. Və bildiyimiz kimi və qeyd etdiyim kimi məndən solda da Milli Məclisin deputatı Aydın Hüseynov olmalı idi, lakin gəlmədi. Natiq müəllim, Azərbaycanda biznes mühitin necə xarakterizə edəriniz? Belə, bu yaxınlarda bir neçə gün bundan öncə Dünya Bankının Doing Business bir indikatorları və indeksi açıqlandı və həmin o indikatorda da göründü ki, Azərbaycan son illərdə, son bir ildə təqribən 4 ildə geriləyib və bir çox indikatorlar üzrə, biznes mühitinin göstərən indikatorlar üzrə xeyli dərəcədə Azərbaycanın vəziyyəti zəifliyib və geriləmə çox ciddi şəkildə müşahidə olunub. Bu, həm tikintilərə verilən lisensiyalar məsələsində idi, məhkəmə hakimiyyətinin müstəqilliyi məsələsində idi, mülkiyyətin toxunulmazlığının qorunması məsələsində idi. Yəni, bir neçə indikatorlar var idi ki, Azərbaycan çox təəssüf ki, Afrika ölkələri səviyyəsində 127-128-ci yerlərdə qərar tutdu ki, hansı ki, cəmi 180 ölkə arasında bu indeks hesablanmışdır. Yəni, beynəlxalq indekslərdə də, beynəlxalq mediada da bir çox yerli ekspertlərin dediklərində də belə bir illərdir belə bir şey müşahidə olunur ki, Azərbaycanda biznes mühiti çox bərbad gündədir. Bu biznes mühitinin çox pis olmasının səbəbi uzun illər Azərbaycanda rəqabətli mühitin olmamalıdır. Rəqabətli mühitin olmaması insarçılığa yol açır, insarçılıq korrupsiyaya yol açır və bu hər iki insarçılıq və korrupsiya isə ümumi biznes mühitini çox kəskin şəkildə pisləşdirən əsas amillərdən biridir. Digər mühüm amil isə bütün investorlar, dünyada bütün investorlar maraqlandıran əsas amil məhkəmə hakimiyyətidir. Azərbaycanda təəssüf ki, məhkəmə hakimiyyəti ilə bağlı ürək açan bir mənzərə yoxdur. Hətta Avropa İnsan Hüquqları Məhkəməsində son zamanlar Azərbaycanda biznes maraqlarının pozulması ilə bağlı, mülkiyyət hüququnun pozulması ilə bağlı minə yaxın iş Avropa Məhkəməsinə gedib. Yəni, bu deməkdir ki, Azərbaycanda biznes mühitinin pisləşməsi artıq beynəlxalq məhkəmələrə qədər gedib çıxa biləcək bir səviyyədədir. Və təbii ki, Azərbaycanda biznes mühiti pisdirsə, investisiya mühiti pisdirsə, insanların və iş adamlarının bura yatırım qoyması və gələcəyə hesablanmış ciddi projelər həyata keçirilməsi təəssüf ki, mümkünsüz olur. Çünki uzun zamandır Azərbaycanda bütün iqtisadiyyat dövlət modeli üzərində qurulmuşdur. Dövlət investisiyaları, büdcə investisiyaları, büdcədən ayrılan vəsait və tez-tez Azərbaycanın məsul şəxsləri və məmurları bəyan edirdilər ki, Azərbaycanın daxili investisiyaları həmişə xarici investisiyaları üstələyib və bunu bir uğur hekayəsi kimi təqdim edirdilər. Əslində, bu uğur hekayəsi deyil. Hər bir ölkə istəyir ki, daha çox xarici investor ölkəyə cəlb eləsin, daha çox biznes mühitini yaxşılaşdırsın ki, ölkə daha çox pul qazansın. Amma təəssüf ki, son illərdə bununla bağlı çox ciddi geriləmələr var. Ümumiyyətlə, biznes mühiti Azərbaycanda bunun üçün hər hansı bir indiki vəziyyətini nəzərdə tuturam. İndiki vəziyyətdə hər hansı bir hükumət tərəfindən, dövlət tərəfindən hər hansı bir güzəşlər mümkünmü? Və yaxud da gözlənilmi ki, biznes şəraitinin yaxşılaşdırılması istiqamətində hər hansı bir güzəşlərə gedilsin? Yəni, bunu həm də islahat kimi də qiymətləndirmək olar əslində.
Əslində, bəzi addımlar atılmağa çalışılır. Yəni, bəzi sahələrdə addımlar atılmağa çalışılır. Sadəcə, bu addımlar sistematik deyil. Yəni, bir proqramın tərkib hissəsi deyil. Bir-birini tamamlamır, bir-birini daha uğurlu nəticələrə aparmaq üçün bir-birinə dəstək olmayan addımlardır. Məsələn, gömrüklə bağlı müəyyən addımlar atıldı. Və çox qəribədir, ölkədə iqtisadi aktivlik xeyli dərəcədə zəifləyib, pul dövriyyəsi azalıb, xarici ticarət azalıb, amma gömrük orqanları bu ilin 9 ayında rəsmən bəyan elədilər ki, qarşılarına qoyduqları planı 42% artıqlaması ilə yerinə yetiriblər. Bu o deməkdir ki, keçən illərdə rəsmiləşdirmədə ciddi problemlər var idi, gömrükdən keçən məhsulların bir çoxu rəsmiləşdirilmirdi. Amma indi rəsmiləşdirmə ilə bağlı irəliyə doğru müsbət addımlar atılıb və gömrükdən artıq bir çox keçən məhsul. Qara əməliyyatlar rəsmiləşir. Bəli, qara əməliyyatlar rəsmiləşir və rəsmiləşmənin nəticəsində büdcəyə daxil olmalar artır. Və iş adamları üçün də bu daha pozitivdir. Çünki iş adamları artıq bilirlər ki, gömrüklə bağlı məsələlərin həllində daha tez bu məsələlərə həll etməyə mümkün olar və qanuni yollarla mümkün ola bilər. Amma burada atılan addımlar digər sahələrdə özünü tamamlamadı, özünü bir uza vermədi. Çünki bunun ardınca vergi güzəştləri olmalıydı, bunun ardınca biznesin orta və uzun vadədə ucuz və uzun müddətli kredit imkanlarına, resurslarına çıxış olmalıydı ki, bunlar bir-birini tamamlasın və ölkədə bir biznes mühitinin yaxşılaşdırılması və bunun ardınca da iqtisadi aktivliyin artması ilə bağlı müəyyən addımlar və müəyyən irəliləyişlər olsun. Çox təəssüf ki, biz bunu görmürük. Yəni, vergi güzəştləri, bəzi söhbətlər var idi və belə təkliflər var idi ki, vergi güzəştləri tətbiq edilsin biznesə, amma hələ ki, biz onunla bağlı ciddi addımlar görmürük və biznesin bu dəqiqə ən böyük problemi uzun müddətli və ucuz kreditlərə çıxış imkanlarının məhdud olmasıdır. Demək olar ki, bu imkanlar tamamilə sıfırlanıb. Yeganə sahibkarlara yardım fondu xətti ilə, dövlət xətti ilə 7%, 6-7% civarında illik faizlə kreditlər verilir ki, bunda həcmi kifayət qədər aşağıdır. Bu ilin ilk 10 ayında cəmi 132 milyon manat bu xətlər kredit ayrılıb ki, bu da çox aşağı bir rəqəmdir və Azərbaycan 9 milyon yarımlıq Azərbaycan üçün bu kifayət qədər biznesə az təsir edə biləcək amillərdən biridir. Yəni, hiss olunur ki, hökumət problemləri başa düşüb. Yəni, hiss olunur ki, hökumət anlayır ki, vəziyyət çox pistir, iqtisadiyyatda vəziyyət çox pistir və müəyyən addımlar atmaq lazımdır. Sadəcə, bilmirəm, bu sistemsizlik və bir-birini tamamlamayan addımların atılması nədən irəli gəlir, amma ən azından... Üzrəm, bu sistemsizlik və müxtəlif addımların atılmasının siyasi hakimiyyətdə şaxəli idarə etmənin olduğunu demək olarmı? Bundan əlavə edərdim. Mən doğru təsbitdir, amma mən biraz da irəli gedərək bunu müxtəlif maraqlarının olması ilə izah edərdim. Yəni, şaxəli idarə etmə və müxtəlif... Bəli, hakimiyyət daxilindəki qrupların özlərinin hərəsinin öz marağı var. Və bu maraqların toqquşması və kəsişməsi ardıcıl addımların atılmasına və sistemli şəkildə bu islahatlara yanaşmasına maneçilik törədir. Və Azərbaycan elan etmişdi ki, iqtisadiyyatda islahatların yol xəritəsini hazırlayacaq. Amma artıq 6 aya yaxın vaxt keçib bu yol xəritəsi ilə bağlı heç bir addım atılmayıb və bu iştirak edilmək. O yol xəritəsi nədən ibarət olmalı? O yol xəritəsi sistemləşdirilmiş islahatlardan ibarət olmalıydı və addım-addım, günbəgün hansı addımların, hansı islahatların aparılacağı ilə bağlı hökumətin vizyonunu ortalığa qoymalıydı. Bu baş vermədi. Deməli, daxildə müxtəlif maraq qrupları sistemli şəkildə iqtisadiyyatda aparılan islahatlara o qədər də maraqlı deyirlər. Yəni, bir-birlərinin maraqlarına toxuna biləcək addımlardan çəkinməyə çalışırlar. Və hakimiyyətin atdığı addımlar da çox qəribədir ki, tez-tez dəyişir, prioritetlər tez-tez dəyişir. Gəh pambıq prioritet elan olunur, gəh turizm prioritet elan olunur, gəh kənd təsərrüfatının digər sahələri prioritet... Pambıq qiyməti dünya bazarında düşdü, burada da... Bəli, bəli. Yəni, bu prioritetlər tez-tez dəyişdiyindən bu sistemsizlikdən irəli gəlir. Yəni, hökumətin bir ciddi şəkildə müxtəlif sahələr üzrə kiçik, orta və uzun vadəli işlənmiş proqramları olmalıdır ki, bununla hədəflər olmalıdır. Məsələn, bu yaxınlarda məlumat gəldi ki, baramaçılığı inkişaf etdirmək üçün Çindən 1,6 milyon ədəd tut ağacının tingi alınır. Bu, heç bir araşdırma aparmadan, heç bir məlumat vermədən, bu həmin oradan alınmış tinglər Azərbaycan torpağına uyğundur mu? Bizim iqlim bu uşağına uyğundur. Bizdə baramaçılığın inkişafı, o qədər inkişaf edilir sahələr var, niyə məhz baramaçılığı? Baramaçılıq da inkişaf etsin, buna mən əleyhinə deyiləm. Sadəcə, bu qədər investisiya qoyulursa, Çindən 1,6 milyon ağac alınıb əkilməyə çalışılırsa, birincisi yerli
resurslar hesablamalıdır ki, bu tinglərin Azərbaycan daxilində yerli resurslar hesabına əldə etmək mümkündür. Bəli, əlbəttə. Yəni, əgər yerli fermerlərə bununla bağlı bir öncədən sifariş verilsəydi, bəlkə kimsə doğrudan da tut tinglərini yetişdirib, belə dövlətə satıb pul qazanardı və valyuta da ölkədən çıxmazdı. Mən proqramsızlıq deyəndə, bir addımların hesablanmasını deyəndə, həm də belə şey, xırda məsələləri də nəzərdə tuturam. Yəni, əgər siz hökumət olaraq tut ağacına ehtiyacınız, tinginə ehtiyacınız varsa, öncədən bir elan edin. Bəlkə ölkədə elə insanlar var ki, onu çox ölkəmizin uyğun şəraitlərinə uyğun şəkildə onu yetişdirəcək və dövlətə satacaq, valyuta da ölkədən çıxmayacaq. Bax, belə məsələlər var. Məsələn, digər məsələ, toyuq ətinə tətbiq olunan gömrük rüsumları artırıldı xaricdə gətirilən. Və bunu da elan etdilər ki, daxili bazarı qorumaq üçün edirik. Amma bir hökumət nümayəndəsi çıxıb elan demədi ki, daxili bazarı bazara bəs edəcək qədər yerli istehsalımız varmı? Heç bir hesablama aparılmayıb. Heç bir hesablama aparılmayıb ki, xaricdən gətirilən toyuq məhsulları daxildə hansı istehsal sahələrində istifadə olunur. Mən dəqiq bilirəm ki, toyuq ətindən hazırlanmış kalbasalarda, sasiskalarda, biz küçələrdə gördüyümüz, kafelərdə gördüyümüz dönər, toyuq dönərində bunlardan hamısının əti xaricdən gətirilir. Yəni yerli istehsal deyil. Təbii olaraq, əgər burada rüsum qalxacaqsa, qiymətlər qalxdı. Kilogramda 1 dollara yaxın rüsum qalxdı. Bu təqribən indiki məzənnə ilə 1 manat 70 qəpiyidir. Və 1 manat 70 qəpiyi 1 kilosunda qiymət artıbsa, təbii ki, bu daxili bazarda da qiymət artımına səbəb olacaq. Yəni belə düşünülməmiş addımlar, hesablanmamış addımlar əslində Azərbaycan iqtisadiyyatına ziyan vurur. İrəliyə aparmaqdansa geriyə çəkir. Mən hesab edirəm ki, sahibkarlığı inkişaf elətdirmək üçün, biznes mühitini yaxşılaşdırmaq üçün əsas amillərdən biri vergini və dövlət onları azaltmasıdır. Amma biz təqribən bir həftə bundan əvvəl Topazın Milli Məclisinə plenar iclasında vergidən azad olunmasına şahid olduq. Bu nə baş verir? Yəni, bunu mümkün deyilmi ki, hər hansı bir sahibkarlığın müəyyən hissəsinə aid olunsun və yaxud da güzəşlər olunsun. Topazdan verginin götürülməsi nə qədər realdır və bunu necə izah edəyiniz? Amma realısı da budur ki, cəmi bir il bundan qabaq, hətta bir ildən də az müddət bundan qabaq, 10%-li vergi elə həmin Milli Məclis tətbiq eləmişdir. Yəni, hökumətin təklifi əsasında mərc oyunlarından əldə olunmuş gəlirlərə 10%-lik vergi tətbiq eləmişdir. Nə baş verdi bu bir ildə? Nə dəyişdi ki, həmin Milli Məclis öz verdiyi qərarı yenidən dəyişdirildi? Deməli, ya qərar verilərkən düşünülmədən verilmişdi və heç bir hesablama aparılmamışdı ki, sonradan öz qərarını belə tez dəyişməyə məcbur oldu və həm də bu ona dəlalət edir ki, hökumət qurumları, Milli Məclis qeyri-ciddi yanaşır məsələlərə. Əgər öz verdiyi qərarı bir ildən sonra ləğv edirsənsə, deməli, problem sənin özündədir, orqan olaraq. Sən iqtisadiyyat komissiyasında, vergi komissiyalarında bu ciddi müzakirə olunsaydı, bunun fəsadları hesablansaydı, bunun müsbət və mənfi cəhətləri hesablansaydı, indi bax belə vəziyyət yaranmazdı ki, yenidən o vergilər götürülür. Hökumət tərəfindən açıqlanan rəsmi mövqe bundan ibarətdir ki, xarici mərc oyunlarına, xarici saytlarda gedən mərc oyunlarına marağı azaltmaq üçün, topaza marağı artırmaq üçün bu vergi güzəşli tətbiq olunur. Amma dünya o qədər inkişaf edib ki, 21-ci əsrdə xaricdə internet üzərindən hər hansı bir oyunlarda, mərc oyunlarında iştirak etməyə heç bir vətəndaşın qarşısını kəsmək mümkün olmayacaq. Yəni, bunun özü də bir doğru olmayan argumentdir. Çünki hər bir insan indiki texnoloji şəraitdə istənilən ölkənin IP ünvanından daxil olub, əgər Azərbaycan IP ünvanına qədər qoyulsa, başqa ölkələrin IP ünvanından daxil olub, həmin oyunlarda yenə iştirak edəcək. Bu bir. İkincisi, insanın öz vəsaitidir. Vəsaiti olan insan öz pulunun hesabına, əgər ümumiyyətlə mən mərc oyunlarının əleyhinəyəm, bu azart oyunlarının əleyhinəyəm, bu insanlarda Azərbaycanda topazın yaratdığı fəsadlar, sosioloji fəsadlar həddindən artıq çoxdur, heç bunu araşdıran da yoxdur. Elə ailələr, bəzən ailələr dağılır topazla sosioloji yaratdığı problemlərdən. Yəni, bunu qoyuram bir kənara, amma ən azından insanın öz puludursa, onun bir seçim imkanı olmalıdır ki, bu daxili operatorda mı bu oyunlarda iştirak eləmək istəyir, xarici operatorlarda mı bu oyunlarda iştirak eləmək istəyir. Yəni, insan öz puluna özü qərar verməlidir, harada xərcləyəcək. Amma Azərbaycan hökuməti belə düşünürəm ki, belə izah etdi ki, daha doğrusu, topazda bu vergini götürməklə insanları daha da maraqlandıracaq ki, xarici saytlar vasitəsilə mərc oyunlarında oynamasın. Mən indidən bunu açıq şəkildə sizin verilişinizdə
bildirmək istəyirəm ki, bunun heç bir effekti olmayacaq. Kim xaricdə oynamaq istəyirsə, yenə də oynayacaq və bunun minlərlə yolu var. Hökumət bunun heç qarşısını ala bilməyəcək. Onsuz da mərc oyunlarında, mərc oyunlarının getdikcə daha çox artması ölkədə ciddi sosioloji problemlər yaradır. Və bunun qarşısını almaqdan ötürü, əksinə hökumət maraqlandırma, bir stimullaşdırma proqramı sanki həyata keçirdir ki, cəmaat daha çox mərc oyunları oynasın. Yəni, bunun özü səhv yanaşmadır. Böhran olan ölkələrdə, mərc oyunlarında, kazinolarda, siqaretdən və içkilərdən vergiləri həmişə artırırlar əksinə. Artırırlar. Çünki o ilk tələbat malları deyil və insanların birbaşa gündəlik güzaranına təsir etməyən Əyləncə və yaxud da beşər sığırdan? Əlbəttə, əyləncə sahələridir və yaxud da sigaret cana ziyandır, içki cana ziyandır. Əgər bu sahələrdə vergi artırsa, burada heç kimin etirazı da ola bilməz. Nəsə bəy, biz dəfələrlə şahid olmuşuq ki, hər hansı bir qanun qüvvəyə minib və bir müddətdən sonra o təsirini itirir və başqa bir qanun qüvvəyə minib və buna maşınların plyonkasının sökülməsini göstərmələr və s. və əlavə. Və hətta həbslər məsələsində bunu göstərmələr ki, həbs olunur ağır cinayətlərin maddələrini az bir müddətdən sonra sərbəst buraxılır. Bu cür necə düşünülmürsünüz ki, yəni keçən il Topaz haqqında vergilin tətbiq olunması haqqında qanun qüvvəyə minib, bir ildən sonra bu dəyişdirilir. Hər hansı bir qüvvənin təsiri, imkanı var mı bu məsələdə? Əlbəttə var. Topazın hara aid olduğu və kimlər tərəfindən idarə olunduğu aydındır. Yəni bu həm AFFA ilə bağlı, həm qiymətli kağızlardan almış lisenziya ilə bağlı fəaliyyət göstərir. AFFA-nın da kimin nəzarətində, Rövnəq Abdullayevin nəzarətində olduğunu, yəni hamı bilir, yəni oranın rəhbəridir. Və Topazın da işlənilməsində AFFA xətti ilə Rövnəq Abdullayevin çox ciddi təsir imkanlarının olduğunu hamı bilir. Yəni burada maraqlar var, amma sadəcə burada söhbət Topazın gəlirlərindən getmir. Əhalinin uduşdan əldə etdiyi gəlirlərdən 10% verginin götürülməsindən getir. Sanki stimullaşdırma oyunların, mərc oyunlarının artmasına yönündə stimullaşdırma aparır. Əksinə olmalıdır əslində. Ölkədəki vəziyyəti nəzərə alaraq, sosial vəziyyəti nəzərə alaraq, ailələrdə gedən çox ciddi psixoloji problemləri nəzərə alaraq və bu mərc oyunlarına görə çox böyük şəkildə sosial problemlərin yaşandığını nəzərə alaraq, əksinə hökumət elə eləməlidir ki, insanlarda mərc oyunlarına maraq azalsın. Amma bu tam əksini edir. Hökumət atdığı addımlarla tam əksini edir. Mərc oyunlarına marağı artırmağı və stimullaşdırmağı düşünür. Hətta bu yanaşmanın özü belə ciddi sual doğurur və ciddi fəsadlara yol açır. Əslində, tam tərsi olmalıydı. Əslində, mən düşünürəm ki, mərc oyunlarından əldə olunan gəlirlərə vergi 10% yox, məsələn 30% olmalıdır ki, insanlar biraz çəkinsin. Çünki hamımız Azərbaycanda, Bakı şəhərində yaşayanda görürük ki, hər hansı bir məhəllədə Topazın öz kafesi var. Hər hansı bir məhəllədə görürsən ki, gecələr, axşamlar, gənc insanlar, fərqi yoxdur, yaşlı gənc insanlar ona toplaşırlar. Bəzən görürsən ki, çox kasıb insanlar ora gəlir. Əllərində olan son manatını belə bir ümidlə belə mərc oyunlarına yatırır ki, bəlkə uçsun. Amma məşhur Amerika mafiya başçısı Las Vegasın tikintisində mühüm rol oynamış Al Capone-nin bir məşhur sözü var, kazinoların rəhbərinin və sahibinin məşhur sözü var. Deyir, mərc oyunlarında sonda həmişə kazino olur. Yəni, heç bir vətəndaş bu, gözləməsin ki, bu mərc oyunlarından uda bilər. Sonunda həmişə kazino olur. Və burada da sonunda həmişə topaz olur. Yəni, əhalinin əlində olan son vəsaitləri də belə topaz mərc oyunları vasitəsilə əlindən çıxardır. Yəni, bu da çox ciddi, mən bir daha təkrarlayıram, sosioloji məsələdir. İqtisadi məsələləri qoyaq bir qırağa. Sosioloqlar, psixoloqlar bunu araşdırmalıdırlar ki, bu mərc oyunlarının Azərbaycan ailələrində nə qədər ziyan olub bugünə qədər. Topaz həm də ki, yəni bunu biraz açıqdı, çırpalığı ilə də ki, qumarın bir növüdür və qumardır. Və biz də müsəlman ölkə, İslam ölkəsi olması orada, biz əqidə baxımından müsəlmanıq. Və sizcə, bax, bu kontekstdə məsələyə yanaşdıq ki, ölkədə qumarın vüsət alınması və qanunləşməsi və buna geniş siyasətə rəvaz verməsi, psixoloji problemlər yarada bilər, başqa-başqa problemlər yarada bilər. İqtisadi yönümdən qumarın ölkəyə gətirilməsi və geniş şəkildə vüsət alınması və qanunləşdirilməsi hansı fəsadlar verir? Azərbaycan həm də dünyəvi dövlətdir. Təbii ki, müəyyən bölgələrdə ayrılmaq olar ki, turizm nöqtəyi nəzərdən, yəni əhalinin birbaşa təmas olmadığı bölgələrdə, məsələn, bu Rusiyada bu tətbiq olunub, 4 bölgədə qumar bölgələri elan edilib və orada
çox yüksək vergilər var. Çox yüksək vergilər var. Amma o 4 bölgədən başqa kənarda heç yerdə qumar oynamağa icazə verilmir. Amerikada da bu tətbiq olunur. Las Vegas və Atlantadan başqa Amerikanın heç bir ştatında siz qumar oyunlarının geniş bir şey olmalı. Bəli, bəli, bəli. Bəli, bəli, belə bir praktika var və belə bir praktika Azərbaycanda da tətbiq oluna bilər. Sadəcə bunun qanunu və normal yolları lazımdır. Əgər Azərbaycan hökuməti belə bir addım atmaq istəyirsə, müəyyən bölgələr ayrıla bilər. Müəyyən bölgələrdə sırf kazinolar fəaliyyət göstərməsi üçün, mərc oyunları üçün və turistlər üçün əsasən nəzərdə tutulmuş bir infrastruktur yaradıla bilər ki. Yəni turistin digərdir, vaxtın keçsin. Gətir, bu qazancı turist, xarici turist gəlsin burada. Məsələn, Gürcülər bunu eləyib, Gürcüstanda bu çiki çox geniş yayılıb. Gürcüstan mərc oyunlarının dövriyyəsi, kazinoların dövriyyəsi artıq 2 milyard dollara yaxınlaşır. Yəni, böyük bir məbləğə yaxınlaşır illik dövriyyəsi. Azərbaycan da bundan istifadə etmək istəyirsə, etsin. Sadəcə bu topaz hər məhliyə girib, hər evin içinə girib. Yəni. Və bu problem budur. Yəni, insanlar düşünür ki, həm bir sosioloji və psixoloji araşdırmalar da göstərir ki, insanlar iş yerini itirdikcə, gəlirlərini itirdikcə bir ümidlə yaşamağa çalışırlar ki, bir lotereyada, hansısa bir bu oyunda, mərc oyunda, qumarda uçsalar vəziyyətlərini düzəldə bilərlər. Ona görə son qəpiyini belə bu ümidlə topaza yatırır və böyük əksəriyyət də uzur. Dediyim kimi, sonuncu etibarilə udan həmişə topaz olacaq, udan həmişə kazino olacaq. Yəni ona görə mən bu nöqtəyi nəzərdən deyirəm ki, topazın hər məhliyə girməsi, hər evin yaxınlığına girməsi budur problem. Yəni. Hər ailəyə daxil olması. Bəli, budur problem. Əgər belə bir mərc oyunlarının, qumarın və yaxud da kazinoların açılmasına hökumət maraqlıdırsa, mən burada pis heç nə görmürəm. Bu, müəyyən dərəcədə iqtisadiyyata dividend də gətirə bilər. Amma sadəcə bu, bəlli qaydalara uyğun olmalıdır, bəlli bölgələrdə olmalıdır. Ölkənin, məsələn, ən az inkişaf eləmiş regionu haradsa, həmin az inkişaf eləmiş regionda bir oyun zonası elan etmək olar böyük bir sahədə. Kasinolar da, nə bilim, mərc oyunları da hamısı orada olsun, turist gələndə də ona gəlsin, həmin bölgə inkişaf eləsin, həm də iqtisadiyyata çox böyük vergilər qoymaq lazımdır. Məsələn, bütün bir çox ölkələrdə mərc oyunlarında və kasinolarda vergilər 30%-dən 60%-ə qədərdir. Yəni, gəlirin 60%-dən belə verməyə hazır olan kazinolar var. Çünki gəlir həddindən artıq çox olur və 60% dövlətə vergi verdikdən belə çoxlu vəsait əldə qalır. Yəni, pul qazanmaq istəyir. Maya dəyəri olmadığını, əlbəttə, nə dəyəri qazanacaq? Əlbəttə. Yəni, ona görə belə bir fikirləri varsa, bəlli bir bölgə elan edəsinlər. Bütün oyunları yığsınlar ora, xarici turistlər də ora gəlsin və yerli adamlar da kim ki bununla maraqlanır, öz varlı insanlar var, imkanlı adamlar var, onlar da gedə bilər. Amma həmin bir Bakıdan xeyli dərəcədə uzaq bir yerdə açılmış belə bir yerə o kasıb məhlə cəmaatı getməyəcək. Artıq onun topazda xərclədiyi pul cibində qalacaq. O gündəlik o 1 manat, 2 manat öz çörək pulundan kəsib, ümidlə hər dəfə topaza yatırım eləyib və həmişə uzan kasıb əhali heç olmasa gözündən iraq bir yerdə olacaq. Bu, onların imkanı olmayacaq artıq. Bakıdan məsələn 200-300 kilometr aralıda açılacaq hər hansı bir kazino mərkəzinə gedib pul xərcləsin. Natiq bəy, həm də topazdan, yəni qanunlaşmasından əvvəl, yəni belə deyək də, şəxslər özləri futbola hesab yazdırdılar və ondan müəyyən işlər görürlər. Amma artıq, səhvən ümumiyyəsə, onlar ləğv olunub və məsuliyyət daşıyır. Əslində, son zamanlar, son bir neçə, bir həftədən biraz çox bundan öncə prezident əlavə səlahiyyətlər verdi həm Vergilər Nazirliyinə, həm Daxili İşlər Nazirliyinə qeyri-qanuni mərc oyunları ilə yığışdırılması ilə bağlı. Və düşünürəm ki, daha sərt tədbirlər olacaq bu sahədə. Bu da əslində topazın rəqiblərinin sıradan çıxarılmasıdır. Yəni, əgər... Bu da həbsləri ümumiyyətlə artıran anlayır. Əlbəttə. Amma burada bir məsələ var. Əgər hökumət bu sahədən pul qazanmaq istəyirsə, fiziki və hüquqi şəxslərə lisenziya versin, qoy onlar qeyri-qanuni yığdığı pulu, qoy qanunu yığsınlar, həm topaza rəqib olsunlar, həm də daha çox vergi versinlər. Rəqabət mühiti. Əlbəttə, həm də vergi versinlər ölkə, dövlət büdcəsinə. Bunun baskı yolu ilə, həbslər yolu ilə, nə bilim, insanlara çox ciddi baskılar yolu ilə həll etmək mümkün olmayacaq. Bir yerdə həbs eləyəcəksən, başqa bir yerdə yenidən, əgər orada qazanc varsa, böyük məbləğlər fırlanırsa, başqa bir yerdə başqa bir qrup bu işlə məşğul olacaq. Bunun, yəni, Azərbaycanın problemi ondan ibarətdir ki, yəni postsovet məkanından çıxmış bir çox ölkələrdə bu var. Azərbaycan hökuməti və hakimiyyəti çalışır ki, insanı idarə eləsin.
ən pis Sovet ənənələrinə uyğun olaraq. Dünya artıq insanı yox, insanın maraqlarını idarə edir. Azərbaycan hökuməti insanın maraqlarını idarə etməyi öyrənməlidir. Nə vaxt bunu öyrənəcəksə, Azərbaycanda həm iqtisadi mühit yaxşı olacaq, həm biznes mühit yaxşı olacaq, həm iqtisadi inkişaf olacaq. Hələ də Azərbaycanda insanları idarə etmək üçün, insanları nəzarətdə saxlamaq üçün çalışan bir hökumət. Zorakılıqla idarə etmək. Son olaraq bir sual ünvanlamaq istəyirəm. Biznesin inkişafı üçün son yəni yaxın vaxtlarda hökumətlər hər hansı bir güzəştlər gözləmək olarmı bu vəziyyətdə? Məncə məcbur olacaqlar. Çünki ölkədəki iqtisadi vəziyyət hökuməti məcbur edəcək ki, müəyyən ciddi addımlar atsın. Çünki bu addımlar ot atılmasa, ən böyük zərbə elə hökumətin özünə dəyəcək. Ona görə də məcburiyyətdən doğan müxtəlif addımların yaxın gələcəkdə atılmasını mən gözləyirəm. Təşəkkür edirəm. Çox sağ olun, gəldiniz studiyamıza və bizimlə fikirlərinizi bölüşdünüz. Dəyərli izləyicilər, bizim vaxtımız sona çatdı. Biz bu günləri sizin Tribuna verilişində Azərbaycanlı biznes mühitini müzakirə etdik. Mən qonaqları sonda bir daha təqdim etmək istəyirəm. Real Hərəkatının icraçı bir iqtisadçı ekspert, hörmətli Natiq Cəfərli və məndən sonra oturmalı olan Milli Məclisin deputatı Aydın Hüseynov olmalı idi. Lakin son anda artıq ikinci dəfə vədəsinə xilaf çıxaraq, yəni yalan vədə verib və sözünə əməl etmədən studiyaya gəlmədi və bizim verilişə müzakirələrimizə qatılmalı. Təşəkkür edirik.